Bu bir de bu Türkiye'de de var ya, Muharrem ayından çok gösterdiler. Aleviler var ya bir de. O, onlar ne? Haradan ayrılık böyle? Yani ben senden namaz var, ben bir şey işim. Ümumiyyətlə onlar bir Aleviler deyil, bir de Bektaşiler. Bu iki firqədir. Demək olar ki, sufiliklə şiəliyin sintezidir. Əlavilər güya ki, rafislər tərəfindəndir, bəktaşilər də ki, sufilər tərəfindən elə bir dət firqədir. Məsələn, qadın kişi əl-ələ verib rəqs edirlər. Hətta bəktaşilərdə var, bir piyalədən süzüb hamı içir. Belə-belə şeylər. Təbii ki, orada namaz, oruz, zad məsələləri yoxdur. Təbii ki, Allah Rasulunun şəriəti deyil. İnşallah ki, onlar İslamdan sayılmır da. Ümumiyyətlə, bir dəfə oxumuşdum bir kitab onlar barda. Allah Rasulunun dinindən heç nə görmədim. 12 gün oruç tutdular, amma heç axşam sahura qalxmıyor onlar. Axşamdan sonra indir. Ümumiyyətlə, rafisliyinə, şiəliyinə, sufiliyin sintesi, o belə.